Chrysler şirkəti yenilənən Pacifica minivenini təqdim edib. Tam ötürməli transmissiya yalnız 291 at qüvvəsi hasil edən 3,6 litrlik V6 benzin mühərriki olan versiyalar üçün əlçatan olacaq. Tam ötürməli minivan 20 mm artırılan klirensə, yenidən tənzimlənən askıya və köndələn dayanıqlıq stabilizatoruna malik olacaq. Ön təkərlər sürüşdürsə və yaxud qaz pedalı kəskin şəkildə basılarsa, arxa ox avtomatik olaraq qoşulacaq. Eyni atmosfer aqregatı və bir cüt elektrik mühərriki olan qoşulan hibrid modifikasiya öndən çəkişli olacaq. Hibrid aqregatı Pacifica elektrik ötürməsi ilə təxminən 53 km məsafə qət eləyə bilər və 16 kW-lıq tutumu olan batareyanı isə məişət elektrik şəbəkəsindən doldurmaq olar. Yenilənən Pacifica minivani 10,1 düymlük ekranı, 12 ədəd USB girişi, arxa sərnişinlərə yönəldilən FAM-CAM kamerası və Amazon Alexa səs köməkçisi olan UConnect 5 multimedia sistemi ilə təchiz edilir. Bundan başqa, Pacifica karamel rəngli dəri ilə üzlənib, oturacaqları olan bahalı Pinnacle təchizatını əldə edib. Samsung şirkətinin qatlana bilən yeni smartfon modeli olacaq Galaxy Z Flip-in təqdimatına 2 həftədən az bir müddət qalıb. Bir çox hallarda sonradan təsdiqlənən məlumat sızıntılarının təqdim olunması ilə məşhurlaşan insider Ben Gaskin Galaxy Z Flip-in real videosunu təqdim edib. Insider smartfonunun qatlana bilən konstruksiyasını və onun dizaynını hər tərəfdən sərgiləyib. Beləliklə, təqdim edilən videodakı smartfonun gövdəsi bənövşəyi rəngdədir. Maraqlısı ondadır ki, tam açıq şəkildə smartfonun qatlanan hissəsindəki zolaq heç də nəzərə çarpmır. Bu isə o deməkdir ki, Samsung şirkəti Galaxy Fold-da olmuş problemləri yeni smartfonda aradan qaldırıb. Kia şirkəti Cadenza sedanının təkmilləşdirilən versiyasını nümayiş etdirdi. Yenilənən Kia Cadenza modelinin ümumi uzunluğu 25 mm artaraq 4995 mm-ə bərabər olub. Müqayisə üçün yeni nəsil Kia Optima modelinin uzunluğu 4905 mm təşkil edir. İnteryerdə də yeniliklər mövcuddur. Əyləncə kompleksinin 8 düymlük ekranı 12,3 düymlük geniş formatlı displey ilə əvəz olunub. Sürət ölçən və taxometr arasında isə 4,2 düymlük rəqəmsal ekran yerləşdirilib. Klimat kontrol idarə etməsi başqa formada təşkil edilib və havalandırma sisteminin deflektorları yenidən qruplaşdırılıb. Avtomobilin təklif etdiyi güc qurğusu və transmissiyası dəyişməyib. Kia Cadenza Amerika Birləşmiş Ştatında yalnız 294 at qüvvəsi və 343 Nm fırlanmanı hasil edən atmosfer tipli 3,3 litrlik V6 mühərriki və 8 pilləli avtomat ilə təklif edilir.
Kia mühəndisləri avtomobilin səs-küy və vibrasiya izolyasiyasının yaxşılaşdırıldığını, həmçinin yeni amortizatorlar sayəsində komfortun yüksəldiyini qeyd ediblər. Yeni Kia Cadenza sedanının Amerika Birləşmiş Ştatının bazarındakı satışlarına bir neçə aydan sonra başlanacaq. Sedanın qiyməti hələlik elan edilməyib. Şimali Amerikada Kia Cadenza modelinə olan maraq azalır. Son 3 il ərzində Cadenza modelinin satışları təxminən 4 dəfə düşüb. 2019-cu ildə cəmi 1630 ədəd sedan öz alıcısını tapıb.